Salam əziz izləyicilər. Bu günləri mən Elşəni dəvət eləmişəm. Elşən bir zaman öncə iki gözündə də eksimer lazer əməliyyatı olub və iki gözündə bir müddətdən sonra fakik iol qoyulmuşdu. Və Elşən bizə müraciət edəndə iki gözündə görməsinin zəifləməsindən gəldi və iki gözündə də mirvari suyu aşkarlandı. Elşənə əməliyyat təklif olundu, öz fakik iolu eksplantasiya olundu, faka aspirasiya olundu və intrakulyar linza qoyuldu. Və bugünkü üçün şükürlər olsun Elşənin görməsi yaxşıdır və istəyərdim ki, Elşən öz fikirlərinə bizimlə bölüşsün. Salam əleyküm, mən Məmmədov Elşən. Mənim gözümdə zəiflik gördüm var. Ruslan doktoru məsləhət gördülər, gəldim Ruslan doktorun yanına. Gözümdə katarakta aşkarlandı. Ruslan doktor sağ olsun, kataraktanı əməliyyat elədi. Daha öncə də əməliyyat olmuşdum. Mən fakik oil əməliyyat olmuşdum. Mənim gözümdəki linzanı çıxardaraq katarakt əməliyyatını etdi. Sağ olsun, Allah kömək olsun. Hər şey yaxşıdır bu deyil.